da Şaxtaxan sözünə yaxın bir sözü, yəni xallı göy. Hələ buna baxsan. Bu bizim kəndin mətbəxidir. Katyolda yumurta qaynadı. Sırf Cənazaplarını Şaxtaxan kəndinə aiddir bu göy pişirmiş kükürsü. İndi nasıl? Əldə edirik, çirəyi hazır. Qəşək. Bizə nə bilim, dua eləyəndə Allah hamısının canını sağlasın. Bu vaxtı necə gidmişdi, bax, Azərbaycan əskiyə görsən qiril miriza deyir, erməni var, hələ pox ye! Tamam, təşəkkür edirəm. Saatın ağında Zahra, Farizə, buradan hazır olmuş salamlar. Bu Rauf kardeşimizdir, Cəllabaddandır, Maçlıq kəndindən. Mən də düz Bu da Cəllabadın elektrik paşasıdır. Cəllabada salamlar. Akrat. Lənkərana da Agronun salam. Azərbaycan bütün ciddiləri hamısı eşq olsun amma. Cənuba salamlar, Cənuba. Ümumi Cənuba salamlar. Allah bizləri qorusun. Salam əleykum qardaşlar. Qubadlıdan Tərtərin Dəmir Kəndindən salamlar. Salam eləyəm, sizə Kəlbəcərdən atəşli salam var. Buradan Pasyorkaya, Binəqədiyə, nə bilim, Biləcərə, Xırdalana, bütün Bakının hər bir yerinə buradan salamlar. Asovu da bizim məhliyə. Anavala. Sonuçun qırdban bayıla bura. Lənkanın gözəlləri. Bu Lerikin gözəlləri, bir de Lənkan. Haral dur. Sən də... Mən sökmür, oradan sök. Bəli, bura. Sən hansı formada tanı lazımdır? Necə mahtıq istəyir? Gəl, böyük toydur, xınə yaxtıfasındır. Üncül. Gəl, qardaş, bunu da alın. Bunu, 60-65 var arası. Bak, yalan salmışam səfərə. Qarqıblar belə dağdan su tekmirlər. Yox, səhv dağdan su tekmirlər. Ay, maşallah. Bunlar kim aparacaq indi? O her şeyden öndesin. Ay, doğru. Maçlar ayında salam olsun. Cəbrayıldan Ermənilərin əlbi hissəsindən birbaşa məşdağıya Agron salam. Eşk olsun. Qarabağ məşdağı. Maçlağın canavalı adamısı. Eşk olsun kənd uşaqlar. Dünən Hacıbəddəydik, bu ilə Cəbrayıldı. Yaşasın Bakı əhli. Eşk olsun maçlağınlara. Hadrutda oldu. Eşk olsun Cəbrayılda oldu. Xankəndi oldu. Xankəndi oldu. Hacıbəddə oldu. Şuşada oldu. Taş kəsən. Döyüşdəsən Qarabağlı oldu. Qarabağlıdan inşallah gelib gələr. Gəlirik inşallah. İnşallah bu video bütün məşdağ uşaqlarından hamına xatirə qalsın inşallah. İnşallah. Evdə olsun salamlar. İnşallah 5 gün evdəyik. İnşallah. Həm sənlər məsələ. Hamısı salam. Salamlar. Allahın kimi nə yaxşı olsun. İnşallah. Assalamu aleykum, salam olsun Azərbaycan xalqına. Biz fəxr edirik Azərbaycanlıyıq. Sizin bizə göstərdiyiniz diqqət və qayğılara görə fəxrimizi keçiririk. Allah bizə bu xalqı, bu Azərbaycan millətini inşallah heç vaxt çox görməsin. Bəziləri vermişdə sayə yayır. Başından böyüdən ki, millətçilik söhbət edir. Belə də ki, talış millətiyə. Geri gələndə avaram. Çatam, ləzgiyəm. Əsas adı fəxr edirik ki, Azərbaycanlıyıq. Belə də ki, talışdan oyaqdı qa
qabağa dayağıdır. Sağ olun, öpürəm.